Yaşasın Azerbaycan. Qarabağ! Salam, salam. Əvvəlcə bu müzakirənin başlığı üçün sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bugün sizə medianın nümayəndələrlə maraqlandıran suallar ilələyəcəm. İlk sualımız belədir. Fəaliyyət qabiliyyəti məhdud olan şəxslərin media fəaliyyəti ilə məşğul ola bilməməsi, media subyekti yaradaq, jurnalist işləyə bilməməsi ilə bağlı tələb konstitusiyanın yaxud ölkəmizin qoşulduğu müvafiq beynəlxalq sənədlərin hansı maddəsinə əsaslanır? Suala görə təşəkkür edirəm. Öncəliklə vurğulamaq istəyirəm ki, bu əslində media haqqında qanun layihəsinin deyil, ümumiyyətlə mülki məcəllə ilə tənzimlənən nəzəri bir məsələdir. Belə ki, mülki məcəlləyə əsasən bizim belə deyək, fəaliyyət qabiliyyətimiz, mülki hüquq fəaliyyət qabiliyyəti və mülki hüquq qabiliyyəti anlayışları bir-birindən fərqləndirilir. Hüquq qabiliyyət deyəndə biz doğulduğumuz andan öldüyümüz ana qədər olan zamanda biz hər birimiz hüquq qabiliyyətli hesab olunuruq. Amma mülki hüquq fəaliyyət qabiliyyətinin yaranması ilə bağlı məsələ bundan fərqli tənzimlənir. Belə ki, mülki hüquq fəaliyyət qabiliyyətinə görə hər bir şəxs üçün 3 kateqoriya müəyyənləşdirilir. Fəaliyyət qabiliyyəti olmayanlar, məhdud fəaliyyət qabiliyyətli olanlar və tam fəaliyyət qabiliyyətli olanlar. Tam fəaliyyət qabiliyyəti aydın məsələdir. Əgər şəxs 18 yaşına çatmışdırsa, artıq bundan sonra o hər hansı bir belə deyək, hüquqi nəticələr doğuran əqdlər bağlamaq, müəyyən özü üçün vəzifələr yaratmaq və onu icra etmək səlahiyyəti əldə etmiş olur. Ümumiyyətlə, hüququn bütün sferalarında hüquqi nəticələr doğuran fəaliyyətlə məşğul olma, hüquqi nəticələr doğuran əqdlər bağlama, hüquqi nəticələr doğuran bir subyektlər yaratma, bunlar hamısı məhz tam fəaliyyət qabiliyyətli şəxslərə aid olur və bu yanaşma məhz orada meydana gəlmişdir. Vaxtı ilə ki, haqqında qanuna dəfələrlə dəyişiklik edilmişdir, amma gözlənilən nəticələr əldə edilməyib. Media haqqında yeni qanun layihəsi hansı problemləri kökündən həll edəcək? Bəli, kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikası qanunu 1999-cu ildə qəbul olunmuşdu. Əslində, məncə hamı razılaşar ki, həmin qanun dövrünün ən mütərəqqi qanunlarından biri idi və uzun illər ərzində, belə deyək, icra olunması, uzun illər ərzində həmin qanuna istinad olunması və dəfələrlə dəyişiklik etməsinə baxmayaraq, bugünə qədər öz aktivliyini qoruyub saxlaması qanunun mütərəqqi ideyalarından xəbər verirdi. Sadəcə, hamımız fərqindəyik ki, zaman keçdi, ictimai münasibətlər dəyişir, artıq ənənəvi media rəqəmsallaşmağa doğru gedir və buna görə də həm ictimai münasibətlər xarakter etibarilə dəyişir, həm eyni zamanda media sayəsində yaranan münasibətlərdə yeni subyektlər meydana gəlir və əlbəttə ki, belə deyək, hüququn borcudur ki, həmin münasibətləri də səliqəyə salsın. Bu həm də həmin münasibət iştirakçılarının, subyektlərin hüquqlarının müdafiəsi mexanizminin formalaşdırılması, onların fəaliyyətinin təkmilləşdirilməsinə belə yönəlmiş bir fəaliyyətdir. Və media haqqında qanun layihəsi öncəliklə əsas meyarı, əsas qarşısına qoyduğu məqsəd media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunması və jurnalistlərin peşəkarlığının artırılmasıdır. Təsadüfi deyildir ki, qanun layihəsində öncəliklə həm media və media subyektləri anlayışları bir-birindən fərqləndirilmiş və dövrün tələblərinə uyğun olaraq, müasir yanaşma tətbiq olunaraq onların hər birinin ayrı-ayrılıqda belə deyək, anlayışları verilmişdir. İkinci bir tərəfdən jurnalistə anlayış verilmiş, onun fəaliyyəti peşəkar səviyyədə təqdim olunmuşdur qanun layihəsində. Çünki bilirsiniz, bu anlayışların verilməməsi praktikada ciddi belə deyək, problemlərin yaranması nəticələnir. Biz belə deyək, öz fəaliyyətimizdən deyə bilərik ki, hər hansı bir media subyektinin iqtisadi müstəqilliyinin gücləndirilməsi üçün müəyyən bir təkliflərlə çıxış eləməliyik və əlbəttə ki, həmin təkliflərin biz dövlətə təqdim edə bilməyimiz üçün, qurumlarla o dövlət orqanları razılaşdıra bilməyimiz üçün o təkliflərin, o layihələrin hüquqi və iqtisadi əsaslandırmasını hazırlamalıyıq və belə olan halda da əlbəttə ki, bizim ehtiyacımız var ki, bilək ki, bizim Azərbaycanda hansı subyektlər məhz media fəaliyyəti ilə məşğul olurlar ki, biz onların fəaliyyətinə dəstək ola bilək, kömək göstərə bilək. Eyni zamanda artıq Müzəffər Ali Baş Komandanın rəhbərliyi qazanmış vətən müharibəsindən sonra biz bir daha gördük ki, müəyyən dərəcədə bizim jurnalistlərimizə dünya arenasına çıxmaq üçün kömək etmək lazımdır. Onların demək, peşəkarlığının, mövcud peşəkarlıqlarının daha da artırılmasına və bu istiqamətdə tədbirlərin görülməsinə ciddi zərurət vardır. Və əslində qanun layihəsinin bütün müddəaları, istər media azadlığının azadlığı haqqında
haqqında maddə, istər jurnalist fəaliyyətinin təminatı haqqında maddələr, istərsə bunların məntiqi davamı olaraq qeyd olunan digər maddələr məhz media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirilməsinə, onların rəqabət qabiliyyətliyinin artırılmasına, dövrün tələbləri ilə çağdaş belə deyək tələblərlə səsləşməsinə şərait yaratmaq, jurnalistlərin peşəkarlığını artırmaq və belə deyək onların da eyni zamanda dünya mətbuatı, dünya mediasında rəqabət qabiliyyətinin gücləndirilməsinə yönəlmişdir. Aydındır. Cəmiyyət sosiallaşır, kütləvləşir və artıq hamı ilkin informasiya mənbəyinə çevrilir. Doğrudan mı hesab edirsiniz ki, bu qanun sosiallaşan dünyamıza nizam qatacaq, yoxsa necə? Öncəliklə qeyd edeyim ki, çox haqlısınız, bəli, zaman keçir, ictimai münasibətlər dəyişir, dünya rəqəmsallaşır, artıq yəqin ki, hamımız qəbul edirik ki, ənəvi media yavaş-yavaş öz yerini rəqəmsal mediaya verməyə başlayır, amma bununla yanaşı bizim istəyimiz həm də ənəvi medianın özünü də gücləndirməkdir, çünki belə bir nəzəriyyə var ki, mediada hər növbəti gələn belə deyək, media növü ondan əvvəlkini əvəz eləmir, onlar hamısı eyni şəkildə, eyni münasibətlər çərçivəsində fəaliyyət göstərməyə davam edirlər. O ki, qaldı informasiya mənbəyi məsələsinə, qeyd elədiyim kimi artıq rəqəmsallaşan bir mühitdə informasiyanın bu qədər operativ olduğu, belə sürətli yayıldığı bir mühitdə əslində bizim hamımız informasiya mənbəyi peşəmizdən asılı olmayaraq hamımız müəyyən mənada informasiya qəbul edir, informasiya daşıyıcısıyıq və eyni zamanda informasiya ötürücüsüyük. Sadəcə jurnalistləri bu şəxslərdən, bizim hamımızdan fərqləndirən cəhət ondan ibarətdir ki, onlar informasiyanın toplanması, hazırlanması, istehsal və ötürülməsini peşəkar səviyyədə həyata keçirən insanlardır. Və belə deyək, mən bütün gün ərzində hüquq fəaliyyətlə məşğul oluram və axşam hər hansı bir belə deyək fikir ifadə edən yazı yazıram. Bu o demək deyil ki, mən jurnalistəm, çünki mən buna peşəkar səviyyədə məşğul olmuram və bizim məqsədimiz odur ki, məhz bu peşəkar səviyyədə bu işlə məşğul olan şəxslərin belə deyək, həqiqi adlarını özlərinə qaytaraq, çünki informasiya əldə etmək ümumiyyətlə Üzr istəyirəm. Beynəlxalq normalarda uyğun olaraq, beynəlxalq aktlara da uyğun olaraq informasiya əldə etmək hər kəsin hüququdur. Yəni, insan hüquqları haqqına konvensiyaya görə də və s. Eyni zamanda informasiya əldə etmək, informasiya yaymaq və s. Və bu münasibətlərinə tənzimlədiyi artıq kifayət qədər qanunlarımız mövcuddur. İstər informasiya əldə etmək haqqında, istər informasiya, informasiyalaşma və informasiya mühafizəsi haqqında, istər məlumat azadlığı haqqında Azərbaycan Respublikası qanunları. Yəni, bizim, belə deyim, sıravi vətəndaşlar olaraq bizim aramızda yaranan informasiya münasibətlərin tənzimlənən normalar onsuz da mövcuddur. Media haqqında qanun layihəsi peşəkar səviyyədə bu fəaliyyətlə məşğul olan subyektləri və şəxslər arasındakı münasibətləri tənzimləyən bir qanundur. Çünki deməli jurnalist etikası adlandırılan Avropa Şurası Parlament Assambleyasının 13 nömrəli qətnaməsi var və orada qeyd olunur ki, jurnalistin media azadlığının legitimliyi vətəndaşın informasiya əldə etmək hüququndan asılıdır. Yəni peşəkar səviyyədə jurnalistik fəaliyyətlə məşğul olan şəxslər bu qədər geniş hüquqlara malik olmaqla yanaşı eyni zamanda vətəndaş qarşısına obyektiv, dürüst, qərəzsiz və informasiya daşımaq öhdəliyi daşıyırlar, yaymaq öhdəliyi, onlara çatdırmaq öhdəliyi daşıyırlar. Çünki, belə deyək, əsas vətəndaşın informasiya aldığı mən deyiləm, sizlərsiniz, jurnalistlərsiniz. Bildiyimiz kimi, medianın yeni qanun layihəsindən narazı qalan media əhli də var. Bən. Onlara nə demək istəyirdiniz? Ümumiyyətlə, artıq bu məsələ barədə dəfələrlə qeyd eləmişik. Qanun layihəsi Milli Məclisdə artıq belə deyək, müzakirələrə çıxarılıb, yəni norma yaratma orqanı tərəfindən onun ictimai müzakirəsi davamlı şəkildə təşkil olunmaqdadır. Və əlbəttə ki, bunu edərkən bir məqsədimiz var. Təqdim olunan qanun layihəsinin daha da təkmilləşdirilməsi. Əgər orada belə deyək, hər hansı təkmilləşməyə, dəyişməyə və yaxud əlavə edilməyə bir normalar varsa, onların müəyyənləşdirilməsidir. Və bu sahədə fəaliyyət göstərən həm qurumlar, istər media agentliyi, istər Milli Televiziya və Radio Şurası dəfələrlə jurnalistlərə, media subyektlərinə müraciət edib bildirmişdilər ki, öz təkliflərini hazırlasınlar, istərsə bu müvafiq qurumlara, istərsə Milli Məclisə təqdim eləsinlər və bu sahədə biz bu münasibətləri tənzimləyən təkmil və yekun, belə deyək, hər kəsin tələbatlarını ödəyən, əlbəttə ki, aydın məsələdir ki, bütün hallarda bütün tələbatları ödəyən bir normanın mümkünlüyü bu belə deyək, qeyri-mümkün bir haldır. Çünki çox sayılı insan, çox sayılı fikir deməkdir və amma əlbəttə ki, hansı zaman keçdikcə, təcrübəyə tətbiq olunduqca, qanun layihəsində belə deyək, dəyişilməyə ehtiyac olan müddəalar əlbəttə ki, zamanla dəyişiləcək və ictimai münasibətlərin xarakterinə də, subyektlərin tələblərinə də uyğunlaşdırılacaqdır. Aydındır. Jurnalistləri maraqlandıran belə bir sual da var. Vahid jurnalist vəsiqəsini media agentliyindənsə hansısa nüfuzlu QHT versəydi, daha yaxşı olmazmı?
Yəni, bu hansı zərurətdən irəli gəlir? Öncəliklə qeyd edelim ki, media haqqında qanun layihəsində vahid jurnalist vəsiqəsi anlayışı işlədilmir. Bu, media tərəfindən belə deyə, yazılan və vahid sözü sizlər tərəfindən əslində bu vəsiqəyə adlandırılıb qoyulubdur. Əslində, media haqqında qanun layihəsi sadəcə jurnalist vəsiqəsi deyir. Və bu jurnalist vəsiqəsi sizin jurnalist olduğunuzu təsdiq edən bir vəsiqə deyil. Sadəcə olaraq, reyestrə daxil olduğunuzu təsdiq edən bir vəsiqədir. Və hər şeydən öncə xüsusilə qeyd eləmək istəyirəm ki, jurnalist vəsiqəsinin alınması üçün jurnalistlərin media reyestrinə müraciət tamamilə könüllü xarakter daşıyır və jurnalist vəsiqəsinin, yəni media agentliyi tərəfindən təqdim olunan jurnalist vəsiqəsinin alınması sizin öz işlədiyiniz media subyektlərinin hər hansı bir vəsiqə almaq hüququnu istisna etmir. Yenə də vəsiqənizi alırsınız və fəaliyyət göstərirsiniz. Necə ki, siz hansısa media subyektində bizim dəyərli həmkarlarımız işləyir və oradan vəsiqə alırlar. Necə ki, Beynəlxalq Jurnalistlər Federasiyasından vəsiqə alırlar və bu onların jurnalist olduğunu göstərən bir vəsiqə deyil. Bu, onların, məsələn, Beynəlxalq Jurnalistlər Federasiyasına üzv olduğunu göstərən vəsiqədir. Bu, məsələn, hər hansı media subyektinə işlədiyini göstərən vəsiqədir. Agentlik tərəfindən təqdim olunan vəsiqə onların media reyestrinə daxil olduğunu göstərən bir vəsiqədir. Yəni, bunun ümumi mahiyyəti bundan ibarətdir. Məqsədi isə əslində olduqca xoş bir mərama yönəlibdir. Mən artıq bizim müsahibənin əvvəlində qeyd elədiyim kimi, jurnalistlərin peşəkarlığının artırılması üçün biz müəyyən layihələrlə, təkliflərlə çıxış eləmək istəyirik. Çünki jurnalistlər bizdən bunu gözlər və tələb edir haqlı olaraq. Və biz də onların bu belə deyək tələblərini yerinə yetirmək üçün onların sayı haqqında, bu layihələrin həyata keçirilməsi, hansı iqtisadi yükü var, onların müəyyənləşdirilməsi baxımından düşünürük ki, bu yol bizim hamımız üçün uğurlu olacaq. Əhməd İsmailov mətbuatda demişdi ki, böhtan və təhqirə görə maddələr deklarlaşdırılır. Bundan sonra mexanizm necə olacaq? Faktdır ki, bu jurnalistlərin ən çox əziyyət çəkdiyi maddədir və bir çox hallarda jurnalist fəaliyyətinə maneə törədir. Diffamasiya haqqında nə deyə bilərsiniz? Öncəliklə, mən bu fikrə biraz redaktə vermək istəyirəm. O mənada ki, deməli, Media İnkişaf Agentliyinin fəaliyyəti, indiyə qədər hansı fəaliyyəti görür və bundan sonra belə deyək, perspektivdə hansı istiqamətlər görünür, onunla bağlı geniş bir deməli, konferans keçirildi və bütün demək olar, media subyektləri, media nümayəndələri iştirak edədilər, fikir mübadiləsi aparıldı və həmin deməli, görüş zamanı məhz bu istiqamətdə sual ünvanlandı və cavab olaraq bildirildi ki, ümumiyyətlə, diffamasiya haqqı da qanun qəbulu ilə bağlı məsələlər artıq bilirsiniz uzun illərdir müzakirə olunur və hal-hazırda da bizim tərəfimizdən də Media İnkişaf Agentliyi tərəfindən də bu istiqamətdə araşdırmalar, təhlillər aparılmaqdadır və ona görə də belə deyim hələ ki indidən hər hansı bir fikir ifadə etmək çətindir amma biz araşdırmalarımız nəticəsində müəyyən nəticələr əldə etmişik. Məsələn, ATT üzv olan dövlətlərin 4-də 3-ündə məhz müstəqil şəkildə diffamasiya haqqında qanun qəbul olunmamış, amma diffamasiyanın dekriminallaşdırılmasına, yəni onun cinayət məcəlləsindən çıxarılması ilə bağlı müddəalar mövcuddur və bu istiqamətdə də araşdırmalar və təhlillər hal-hazırda davam etməkdədir. Rəsan Hanım, bəzi internet televiziyalar lisenziyalaşdırmaya qarşı çıxırlar. Bu haqda nə düşünürsünüz? Bu sualla bağlı artıq dəfələrlə səlahiyyətli qurum, yəni Milli Televiziya və Radio Şurası tərəfindən nümayəndələr tərəfindən açıqlamalar verilmişdir. Mən də bu barədə bir neçə məqamı qeyd eləmək istəyirəm. Ümumi açıqlamalar zamanı yəqin siz də rast gəldiniz ki, nədən ibarətdir burada məsələ? İnternet televiziyaların lisenziya alması məcburi və bir tələb deyil. Sadəcə olaraq, bəzi internet televiziyaları kabel şəbəkəsindən qoşulmaq və peyk yayımı həyata keçirmək istəyirlər. Və kabel yayımını həyata keçirən subyektlər isə ancaq o belə deyək, televiziyaları öz proqramlarına daxil edirlər ki, öz paketlərinə daxil edirlər ki, onlar lisenziya almış olsun. Və biz əslində burada daha geniş mənada internet televiziyalarına belə deyək, hüquq tanımaq məqsədi ilə belə bir norma gətirmişik ki, əgər kabel şəbəkəsindən qoşulmaq və peykdə yayımlanmaq istəyirsinizsə, onda lisenziya ala bilərsiniz. Yoxsa internet televiziyaları indiyənə qədər necə fəaliyyət göstəriblərsə, o şəkildə bu qanun layihəsi qüvvəyə mindikdən sonra da fəaliyyət göstərməyə davam edəcəklər. Sadəcə dediyim kimi, kim ki istəyir ki, peyk yayımı həyata keçirsin, o zaman lisenziya almaq lazım olacaq. Tamamilə könüllü və istəyə bağlı bir məsələ. Bu seçimdir. Yəni, bu sizin seçiminizdir. Siz hazır kimi davam etmək istəyirsiniz, bəli, edəcəksiniz, heç bir problem, heç bir mane olmadan. Yox, əgər kabel şəbəkəsinə qoşulmaq istəyirsinizsə, imkan yaradırıq ki, qoşula biləsiniz. Media subyektlərinə güzəşli kreditlə bağlı hansı yeniliklər gözlənilir?
Deməli, media haqqında qanun layihəsində həm media subyektlərinə münasibət, həm jurnalistlərə münasibətdə müxtəlif xarakterli güzəştlərlə bağlı baza xarakterli normalar müəyyənləşdirilmişdir. Yəqin ki, sizin də artıq məlumatınız var ki, media subyektlərinin müəyyən müddətə vergi tətillərinin tətbiq olunması ilə bağlı müxtəlif layihələr təqdim olunmuşdur və bu müzakirə mərhələsindədir. Artıq layihə şəklində, yəni layihə hazırlanmış və təqdim olunmuşdur və əlbəttə ki, bu media subyektlərinin iqtisadi müstəqilliyin gücləndirilməsinə yönəlmiş bir layihədir və bundan sonra da müxtəlif maliyyə xarakterli güzəştlərin edilməsi, eyni zamanda sizin də qeyd etdiyimiz kimi güzəştli kreditlərin verilməsi istiqamətində tədbirlərin görülməsinə əlbəttə ki, bizim hədəflərimizdəndir və bunun üçün də biz artıq müraciət etmişik media subyektləri ki, öz təkliflərini versinlər, hansı istiqamətdə onlar görürlər bu məsələni, bu hüququn realizasiyasını hansı şəkildə görürlər, onunla bağlı təkliflərini verəcəklər və daha sonra bu təkliflər təhlil olunduqdan sonra, onların yenə dediyim kimi iqtisadi yükü müəyyənləşdirildikdən sonra müvafiq layihələr təqdim olunacaqdır. Bunlar təmkarlardan birinin belə sualı var. Bir çox hallarda saytlarda dövlət dili normalarına riayət edilmir. Bununla bağlı hansı mexanizmlər olacaq? Nəzarət proseduru hansı formada həyata keçiriləcək? Öncəliklə qeyd edeyim ki, dövlət dili normalarına riayət etmək artıq digər qanunumuzda, Dövlət Dili Haqqı Nazirliyi Respublikası qanunda mövcuddur. Həmin qanunun 18.2-ci maddəsində qeyd olunur kütləvi informasiya vasitələri dövlət dili normalarına əməl olunmasını təmin etməlidirlər. Bu artıq mövcuddur. Media haqqında qanun layihəsində isə daha da belə deyək, dəqiqləşdirilmişdir. Çünki Azərbaycan Respublikası Konstitusiyasının 21-ci maddəsində dövlət dili adlandırılır və əslində dövlət dili normalarına əməl etmək belə deyək, hüquqi tələbdən əvvəl bizim bir mənəvi borcumuzdur və bu istiqamətdə fəaliyyət göstərən müvafiq qurum artıq mövcuddur. Dövlət Dil Komissiyası, Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası və əlbəttə ki, tədbirlər də bu istiqamətdə görüləcəkdir. Sonuncu sual səsləndirim. Qanun layihəsi hazırlanarkən hansı mənbələrə istinad edilib? Təşəkkür edirəm. Deməli, ümumiyyətlə qeyd edeyim ki, qanun layihəsi beynəlxalq təcrübə, mütərəqqi xarici praktika nəzərə alınmaqla hazırlanmışdır. Hər şeydən öncə insan hüquqları və əsas azadlıqları haqqında Avropa Konvensiyasının 10-cu maddəsinin 1-ci bəndə qeyd olunur ki, hər kəsin fikrini ifadə etmək azadlığı hüququ vardır. Əlbəttə ki, qanun layihəsinin preambulasından etibarən bütün onu belə deyək, əvəzləyən digər normalar məhz bu ideya üzərində qurulmuşdur. Bu eyni zamanda Azərbaycan Respublikası Konstitusiyasına da öz əksini tapmışdır. Hər kəsin qanuni yolla məlumat əldə etmək, ötürmək, yaymaq azadlığının olduğu bir mənalı şəkildə qeyd olunmuş. Media haqqında Azərbaycan Respublikası qanunda da bu müddəalar konkretləşdirilmişdir. Çünki müvafiq qanun sahə üzrə sahəvi normativ hüquqi aktdır və müəyyən məsələlər daha dəqiq şəkildə öz ifadəsini tapmalıdır. Və xüsusilə qeyd eləmək istəyirəm ki, həqiqətən çox saylı dövlətlərin təcrübəsi araşdırılmış, onların qanun layihələrinə, qanunlarına baxılmış və həm öz cəmiyyətimizlə səsləşən normalar və eyni zamanda daha təkmil normalar götürülmüş və mövcud normalar isə təkmilləşdirilmişdir. Çünki əslində hər bir cəmiyyətin özünə məxsus xüsusiyyətləri var, özünə məxsus tələbatları var və buna uyğun olaraq da normalarda məhz öz cəmiyyətinin xarakterinə uyğun olaraq, ictimai münasibətlərin xarakterinə uyğun olaraq formalaşır. Ona görə yekun olaraq deyə bilərik ki, çoxsaylı qanunlara, dövlətlərin qanunvericiliyinə, beynəlxalq hüquqi aktlara belə deyək, istinad olunmaqla öz cəmiyyətimizin sosial sifarişinə uyğun qanun layihəsi hazırlanmışdır. Ərsana xanım, çox sağ olun suallarınız üçün. Mən təşəkkür edirəm. Cavabınız üçün və qanun məqam müradını gətirdiyiniz üçün təşəkkür edirəm. Minnətdarım, çox sağ olun.